Əslən Göyçə rayonundan olan Vətən müharibəsində iştirak edən Asif Məmmədov döyüşlər zamanı ayağından və bədəninin bir neçə hissəsindən yaralanıb. Bir neçə müddət müxtəlif hospitallarda yatan qazi evinə buraxılıb. Buraxılarkən isə sənədinə hərbi xidmətə yararlıdır deyə yazılıb. Maddi vəziyyətinin heç də yaxşı olmadığını, ailəsində çalışan tək şəxsin isə o olduğunu bildirən qazimiz, əgər hərbi xidmətə yararlıyamsa, məni hərbiyə işləmək üçün göndərsinlər deyir. Daha ətraflı video reportajda. Mən Məmmədov Asif Hikmətoğlu, Göyçə rayonu Şah Sultanın kəndində 1995-ci il yanvar ayının 16-sı anadan olmuşam. Füzuli istiqamətində birinci döyüşlərimiz başlayıb ayın bir günü Füzuli istiqamətində ağır döyüşlər. Ondan sonra döyüşlərdə iştirak elədi Cəbrail və Cəbrailin qıraq kəndləri, Füzuliyə yaxın kəndləri. Sonra Cəbrail istiqamətində döyüş əməliyyatımız bitəndən sonra, döyüş tapşırığımız bitəndən sonra bizi yönləndirdilər Qubatlığın 5-6 kəndləri var idi. 8-ə yaxın kənd idi. Dəqiqəlimdə qalmayıb. O istiqamətlərə sonradan yenə ayın harcısı 17-ci belə vaxtlar qaytardılar bizi geri Qarğabazar istiqamətində, bir də İlandağ istiqamətində. Sonra 25-ci günü isə Kürtlər kəndindən, Füzulinin Kürtlər kəndindən Xocavənd istiqamətinə hücuma keçdi. Gecə hücuma keçdi 24-cü günü. Ağır döyüşlər oldu. Əməliyyatımız geri çəkiləsi oldu, 17 yaralı iki şəhidimiz olduğuna görə yaralıları, şəhidləri təxliyə elədi. Yanımızda döyüş yoldaşlarımız, qardaşlarımız var idi. Bir çoxları, yəni, bu aldığım travma nəticəsində adları yadından çıxsa da, yəni, hamısının qarşısında baş əyirəm, adları bir-bir hamısının yadında qalmayıb. Mənim əsas can yoldaşım, dostum, qardaşım var idi, Hacıyev Toğrul. Mənim həm yerim, həm belə dostum. Bir-birimizi qrajnanskdan belə də, yəni belə mülkə həyatdan tanıdığımız bir dost qardaşımız. Gedən döyüşlər başladı. 29 gündən bir avtobusa getmişdi döyüş. Çağırışçı idi ikimiz də. Getmişdi. Könüllü olaraq. Yəni biri var məcbur aparsınlar, bir də var yəni öz istəyinlə vətən uğrunda döyüşmək, qan tökmək, qan almaq üçün uğrunda gedəsən. Mən özüm Asif, Məmmədov Asif. Ailədə iki körpə uşaq və iki başsız qadın qoyaraq döyüşlərə qatırdım. Könüllü surətdə, sırf könüllü surətdə. Hətta dəfən-dəfən ailəmlə əlaqə saxlayanda hamısı mənə deyir ki, bəs bizi qoymuşsan, burada gedmişsən və bunu gözünün qarşısına qoy. Mənim onlar heç biri şəxsən, yəni bunu bir kişi kimi deyirəm ki, onlar heç biri mənim yəni gözümdə döyüldü. Düzdür, ölüm qorxu hissi var idi hamımızda, ölüm, qorxmaq. Nəsə də əsir düşmək qorxusu zad var idi, amma baxma da əsgərliyim də elə formada olmuşdu ki, yəni ən azından silahdan, hərbidən anlayışım yaxşı olduğuna görə qorxmurdum, çəkinmirdim nədənsə. Gəldi bu vəziyyət alındı, 25-i yaralandı, oradan gətirdilər Cəbrailə, Füzulidən gətirdilər Cəbrailə, orada ilkin tibbi yardım göstərilib, gəldim Ağcabədiyə. Sonra 2 gündən sonra apres olundum ayağımdan, bir də qolumdan. Qəlpələr çıxardıldı, amma ayağımda bəzi qəlpələr qaldı. Sonra göndərdilər Bakıya, Bakıda da bir ay 17 gün qalandan sonra çıxdım, gəldim evə. Güllə yarası, 2-3 qəlpə yarası qolumdan almışam. 19-da ayağımdan qəlpə yarası almışam. Amma qəlpələr elə ikisi qalıb ayağımda hələ bir dəqiqə. Daraq sümüyündə qalıb, aşıq da daraq sümüyündə qalıb. Çıxarmayıblar. O da dərin yara, dərin olduğuna görə bir müddət keçəndən sonra çıxarılacaq. Yəni həkimlər dedi. O gün bu gün qardaş gəlmişik. Allaha şükür ki, torpaqlarımız azad oldu. Əmr idi, verildi, getdi, azad elədi, torpaqları gəldi. Amma mənim də buradan bu xahişim birbaşa prezidentimizədir. Onun yanında olanlaradır ki, yəni bəs biz döyüşə getdik, axı vuruşduq, canımızdan keçdi. Və bizə niyə bu qədər bir canə, laqeyd yanaşılır? İminavoyda yəni bizi kimi qazilərə. Axı mən yenə də bunu deyirəm,
Mən şəxsən mən atamı itirəndə bu qədər yəni acı çəkməmişdim də. 2010-cu ildə atamı itirmişəm. Yəni atasız böyümüşəm, yetimliyinlə, anam məzəz zəhmətlə, zəcirlə böyütdü, başa çatdı. Kasıb ailədə, kasıb bir vəziyyətdə bunu hamı bilir. Bütün Şəsotanı, bütün Göyçə cəmaatı bilir ki, mən anam nə təbə böyüdüm, mən nəcür böyümüşəm. Getdim. Qaçmadım ki, bəziləri kimi məmur övladları kimi pul verib qaçmadım ki. Bəzi icra başçılarının oğlanları kimi, nə nazirlərin oğlanları kimi pulu verib qaçmadım ki Rusiyaya. Getdim də sırf ürəklə iki körpə qız uşağı, bir də iki başsız qadın qoyub getdim. Dörd qadını bir kişisi olaraq belə deyək. Qoydum getdim. Və sırf ürəkdən də döyüşdüm kişi kimi. Qaçmadım. Bir dəfə sızıldamadım, bir dəfə ağlamadım. Mənim yanımda olan döyüş yoldaşlarım var. Lap hansı biri lazım olarsa soruşa da bilərsiniz. Yəni adlarını çəkmirəm, məxfi sirr olaraq qalsın. Yəni onların adını çəkmirəm. Liboysundan soruşa bilərsiniz ki, Asif necə döyüşüb, necə bir döyüşçü olub. Yəni bu gün bizə qoyulan qiymət budur, yəni. Hə, bu kağız verildi mənə. Mənim ayağımda metal millər olaraq qalıb. Metal millər mənim ayağımda qala-qala mənə götürüb hərbiyə yararlı yazıb. Cənab Sakir Həsənov, birbaşa sizə belə səslənirəm. Əgər mən hərbiyə yararlıyamsa, sizdən artıq dərəcə xahiş edirəm. Məni bir hərbiçi olaraq hərbiyə götürün. Çünki mənim iki balam, iki qadınım qalıb evdə, bir anam, bir yoldaşım. İmkansızlıq cəhətdən biz bünləmi çox bir əziyyət çəkirik. Kənd yeridir, şəraitimiz yox, yaşayışımız yox. Qaz pulu yanır, qaz yanır, işıq yanır. Mən bugün dolanışığım yoxdur, ailədən gəlirim yoxdur. Anam işləmir, yoldaşım işləmir, mən işləyən mən idim. Özüm dəmirçi idim, əllərimi görürsünüzsə, mən fəhlə işləmişəm, nə işləmişəm, ahırıb ailəmi dolandırmışam da kişi kimi, mərd, mərdana. Başqa bir axmaq işlərinə məşğul olmamışam ki. Bura yazılıb mənə ki, hərbi xidmətə yararlıdır. Xahiş edirəm, hərbi xidmətə yararlıyamsa, günü sabahlarım gedməsəm, atam kimətdən əmrə gəlməmişəm. Bax, bir loru dildə deyirəm. Məni aparın. Bax, hərbi xidmətə, bax, belə deyək də, aparın hərbi xidmətə, hərbiçi olmaq istəyirəm. Həqiqətən də uşaqlıq xəyalım olub, sadəcə, yəni, ailə vəziyyətim ona imkan verməyib deyənə, mən olmamışam hərbiçi. Yararı yazmışsınız, bu ayaqla mən yarayıramsa da, həqiqətən də. Hərbi həkim komissiyası da, orada oturan da biri polkovnikdir, biri mayordur, nəsə də, o da hərbiçidir. Ay hərbiçilər, bunu yazan hərbiçilər. Xahiş edirəm sizdən, əgər belədirsə, mən aparın hərbiyə qayıtmaq istəyirəm. Çünki niyə? Heç kim dəli deyil bu ayaqla gedə Şuşada, Laçında, soyuqda kiməsə yük olsun. Yox, mən kiməsə yük olmağa gedmirəm. Və yaxud da ki, hansısa məmur kimi prezidentimiz dünən dediyi ağıllı olun. Mən o məmurlar kimi oradan torpaq almağa gedmirəm, obyekti kimi gedmirəm. Mən ora gedirəm ki, canımı qoymuşam, zərər yoxdur. Bu briksamı da qoyum, bəlkə onda mənə bu millət, bu dövlət, belə deyək, baxa biganə yanaşmaz. Kimlərsə kimi. Halbuki, nətər deyim, bugünlərim bu vəziyyətdə olmağımın yəni, nəticəsi döyüş olub. Mən qonşun qapısına keçəndə ayağım qırılmayıb. Döyüşmüşəm, döyüş tapışırığını yerinə yetirərkən, bu kağızda da yazılıb. Ən azından siz onu bizə inanmarsınız ki, bu təxribatçıdır, nədir? Amma təxribatçı deyiləm. Bu kağıza yazılıb ki, döyüş tapışırığını yerinə yetirərkən yaralanıb. Həqiqətən də döyüş tapışırığını yerinə yetirərkən yaranmışam. Otduğum yerdə, gəzdiyim yerdə yox. Azərbaycan ərazi bütövlüyünün azadlığı uğrunda... Dedilər ki, ged qardaş, etiraz eləmirsən, haqlısan. Çox sağ olsun. Dedi, haqlı olaraq da etiraz eləmirsən, bu bir səhv olub, mexaniki səhv olub. Dedim, yaxşı, səhv olub, indi səhv özü düzəldin, xahiş edirəm. Dedi, ged 8 aydan sonra sənin orta aşıq sümüyü, ayağımda sol aşıq sümüyü, bir də ki, burada yazıldığı kimi, deyək də belə deyək, pəncə sümüyünün sınıqları, çox qəlpəli sınıqları bitişməyib. Ayağım bitişsin, ondan sonra 8 aydan sonra, bugündən sonra hesablayaq bu 8 ay. 8 ay gələndən sonra sənə qrup və yaxud pensiya təyin ediləcək. Yaxşı, travmanı necə məyənləşdirəcək 8 ay keçəndən sonra, qardaş, bu məqsəd bu ki, ayaq sağalsın, dursun, gəzsin. Tək mənə ayağım sağalsın, gəzim. Ah, bəs o ayaq sağalınca, bu körpə mənim bu qızımdır. Burada, ora bax, anam. Mənim bu böyük qızımdır. Və bu 8 ay, bu körpələr nə yeməlidir? Qardaş, düzdürmü? Mən də burdan, ən azından, burdan yaşat fonduna, əgər mənim səsim çatar sonra, burdan sözüm yaşat fondunadır. Yazı televizirdə verirsiniz, cəmaatın gözündən pərdə asırsınız. Bəs, gəlin bizlə də maraqlanın da. Bu Göyçay Ermənistan dövrü, valla Göyçayda Azərbaycanın bir
bir rayonudur, bir hissəsidir. Göyçaydan bilirsiniz nə qədər oğullar şəhid olub. Toğrulu deyim mi, Ülvünü deyim mi, nə qədər oğullar şəhid olub, Fəridimi deyim mi? 50-yə yaxın bizim şəhid var. Bu 150-200 dənə də qazisi var. Bu Göyçay Ermənistan olsaydı, Erməni ilə döyüşməzdi. Bura Göyçay Azərbaycanın, xahiş edirəm, bu Göyçaya bir canə yanaşma o. Bu Azərbaycanın parçasıdır. Qardaşım, icra hakimiyyəti gəlib. İcra hakimiyyəti yox, daha doğrusu belə danışaq. Nümayəndəsi gəlib, sağ olsun. Lah belə nətər lazımdır, gəlib. Gəlib mənim evimə. Məndən, bu belə bir gördüyünüz bulantılarla bir 5 dənə təşkilat gəlib. Sosial müdafiə fondu, nə özünə məşğulluq fondu, nə bilim nələr nələr mənim adımı sadəcə qeydiyyata alıblar. Deyir ki, bizim eləyəcəyimiz, icra hakimiyyəti deyir ki, bizim fondumuzda elə bir şey yoxdur ki, biz bugün sizə aylıq gətirək 200 manat verək ki, gedin başınızı saxlayın. Bizdə elə bir şey yoxdur. Sosial nazirin, nə bilim o işçiləri gəlir, Bakıdan da gəlib, Göyçaydan da gəlib. Gəlirlər, yazırlar, o kino da deyilmiş kimi. Gəlirlər, yazırlar, gedirlər. Bunlar da həmçinin. Gəlir, yazır qardaş. Axırda da deyir ki, biz göndərəcəyik Bakıya. Bu Bakı haradır? Qardaşım, Bakı bizim paytaxtımızda, orada da bizim prezident oturur. Cənab prezident, yenə də sizdən artıq dərəcədə xahiş edirəm. Siz orada sus əgər. Baxın da bu Yetim Yusurə baxın da, nə olar ki, bu, bəs biz sizin dalınızda Allah hamd olsun nazir durmamışdı, sizin dalınızda Yetim Yusur durmuşdu, sizin kəlməyəzə görə gedib döyüşən oğlanlar Yetim Yusurlər idi, bax, məhkimlər idi, şəhid olan Ağayev Ülvi kimi, Hacıyev Toğrul kimi oğlanlar idi, bax, mənim dostlarım, qardaşlarım idi, məhkim oğlanlar idi, sizin bir kəlməyəzə getdi, döyüşdü, can aldıq, can verdi. Bəs qurban olum sizə, baş uza dönüm sizin, bax, belə deyim də sizə, bax, baxın da siz də bizə. Bir müraciətiniz, yəni deyirsiniz prezident. Birbaşa prezidentimizədir. Bir də ki bizim nazirədir, Zakir Həsənovadır. Xahiş edirəm, bura yazılıb ki, hərbi xidmətə yararlıyam. Cənab nazir Zakir Həsənov. Bax, yararlıyamsa götürün aparın məni hərbiyə. Bax, sabah getməsəm yenə də deyirəm heç insan deyiləm. Hə. Mənim yəni bu müraciətlərimin səbəbi nədir? Yəni mən düzgün başa düşünürəm. Mən təxribatçı və yaxud da ki qeyri bir partiya üzvü olaraq bunları demirəm. Bir Azərbaycan vətəndaşı və bir hərbiçi olaraq, bir milliyyətçi olaraq deyirəm. Mən partiyaçı deyirəm, milliyyətçiyəm. Azərbaycan millətinin belə deyək, davamçısıyam. Mənim atam da Azərbaycanın sırf olub, anam da sırf Azərbaycanın. Mənim qanımda erməni qanı yoxdur, Allah'a şükür. Mən bunları, bu müraciətləri prezidentim, cənab prezidentimizə və yaxud da cənab nazirimizə ona görə eləyirəm ki, mənim ailəmin durumu yaxşı olmadığına görə, həm də mənim kredit borclarım var. Bax, bugün Allah canın sağ eləsin. Kredit təşkilatı mənim bugünkü günü kreditimi dondurub 3 aylıq. Aprel ayınacan, mart ayınacan. Axı, 3 aydan sonra mənə də həkim deyib 8 ay ayağım bitişəcək. 3 aydan sonra mən bayağıla haradasa işləyə biləcəm. Ona görə deyirəm, yazmışsınız bura yararlı. Xahiş edirəm, mənə işlə təmin edin ki, mən də o kişilərin kreditini ödəyə bilim. Bəy, nə qədər kreditiniz var? Cəmi mən belə deyə 6000 kredit götürmüşəm. 7800 belə 1800 üstüdür. Hə. 1100 manatın keçirmişəm. Tamam. Geridə qalanı da müharibə başladı. Canla başla getdi müharibəyə qardaşım. Müharibə də bitib indi canla başla oturmuşuq evdə. Dillənmirəm. O da mənə dillənmir. Mən qazi olduğuma görə kredit təşkilatı Allah razı olsun yenə də dillənmir. Amma müəyyən vaxta qədər. Hə, hə, hə. Bunun da bir vaxtı var. Yəni, xahiş edirəm, mənim işlə təmin eləsin cənab prezidentimiz, Ali Baş Komandanımız, bir də ki, cənab nazirimiz Zakir Həsənov. Nömrəm 051-747-38-38. Məmmədov Asif Hikmətoğlu, yenə də bildirim. Yəni, bu mənim şəxsi öz nömrəmdir. Xahiş edirəm, əgər mümkündürsə, buna belə deyə, göz ucuna baxsa bizim nazirimiz və yaxud da ki prezident köməkçilərimizdən kimsə baxarsa, xahiş edirəm, Göyçay rayon Şah Sultanı kəndi, uzaq bir yerdir, düz yolun üstündədir, Bakı yolun üstündədir kəndimizdə. Nə vaxt gəlsiniz, kənddə bir qazi var, iki qazimiz var, biri hərbiçidir, yəni adını seçmirəm, bir dənə qazi var, o da mənə.